ailəsi üzvlərinə, şəhid qohumlarına hədiyyələr verir. Mənə elə gəlir ki, Şamil Ənvəroğlu ilk çıxışçı olacaq ki, həm yazıcı kimi çıxış edəcək burada, həm də şəhid ailəsinin üzvü kimi. Mən Sadə xanımın icazəsi ilə Şamilə əvvəlcə bu hədiyyəni təqdim edirəm. Sonra da onu terminiyə dəvət edirəm. Buyursun. Salam, hər vaxtınız xeyir olsun. Sizə çıxış etsə, Hər birinizi salam deyirəm. sizə görə nədir? Dəyərli Həsən müəllim özlərim təşəkkürümü bildirəm ki, çox ətraflı bizi təqdim elədi. Eyni zamanda Həsən müəllimə minnətdaram ki, bugünkü tədbirə dəvət edib və Sadə xanım kimi dəyərli bir elm adamının, dəyərli bir yazarımızla ilk dəfə mən canlı misiyyətlərdə gördüm. Mətbuatdan adını eşitmişdik, imzasını görmüşdük. Nə xoş ki, bugünə təsadüf oldu görüşümüz. Və düşünürəm ki, şəhid mövzusunda yazmaq bugünkü gündə zəfərimizin 5 ilini qeyd etdiyimiz bu günlərdə çox şərəfli bir missiyadır. Bir qələm adamının şəhid mövzusuna, Qarabağ mövzusuna toxunması təkcə şəhidlərimizin ölməz ruhuna sayğısıyla yanaşır. Eyni zamanda tarixin yoldaşına qəhrəmanlıq imzası daxil olan şəhidlərimizin analarının bir təsəlli yeridir. Bugün dəyərli şəhid anamızın çıxışını mən dinlədim. Kövrək notlarla və biz də kövrəldik, o daim olunan şəhidlik anları, o həyəcanlı, o stresli anları bir daha gözümün qabağına gətirdim. Və bugünkü bu əsər həm də bir şəhid analarının, burada eləşmiş şəhid analarımızın, şəhid atalarının timsalında onlara bir təsəllidir. Çünki yadıma gəlir ki, müharibənin o qızğın vaxtlarında bir şəhid anası əllərini göyə qaldırıb, mənim balamı unutmayın deyə fəryad edirdi. Və bu əsər həm də və bu kimi əsərlər o şəhid analarına bir təsəllidir. Çünki onların övladlarının unudulmasın deyə, onlar hər zaman yaşasın deyə, onlar hər zaman insanların qəlbində, yaddaşında gələcək nəslə çatsın deyə bu kitablar yazılmalıdır. Və bizim də dəyərli Əsəd müəllim çox möhtəşəm çıxış elədi kitabımızın, romanımızın təqdimatında. Yaşamayan ömürlər, əslində o şəhidlərimiz yaşanan ömürlərin qəhrəmanıdır. Bəlkə hansısa biri 20 yaşında ömrü bildi, hansısa biri 18 yaşında dünyasını dəyişdi, amma o dünyasını dəyişmək sayılmır, o əbədi ölməzliyi qazanmış sayılır. Və buna görə də bu tip əsərlərin qorunması diləyilə dəyərli elm adamı, yazıcımıza, Sadə xanıma özlərinin təşəkkürümü bildirirəm. Fəxr bir məqam deyim ki, həm xanım olub belə bir ağır missiyanı həm elm adamı olaraq, həm bir ana olaraq, həm bir xanım olaraq bu şərəfli missiyanın üzərinə götürdüyü üçün minnətdaram. Hər birimizə uğurlar olsun, gün o gün olsun ki, biz yeni romanlarımızın və o romanlar ki, onlar şəhidlərimizin, qazilərimizin, onların xatirəsinə yazılır, onları heç vaxt unudulmayaq, qoymayaq, onlar bu əbədi yaşasın, tarixlərdə yaşasın, ədəb əsərlərdə yaşasın və bununla yanaşı yaddaşlarda yaşasın. Bir daha şəhidlərimizin ruhu şad olsun və bugün hər bir kəsə özlərinin təşəkkürünü edirəm.